Sonuncu şərqimizi sizə təqdim edirik. Musiqisi Ağabacı Rızaevaya, sözləri isə Zeynal Cabbarzadıya aid olan Ey Pəri adlı nəğmədən söhbət gelir. Ağabacı Rızaeva Azərbaycanın ilk qadın bəstəkarlarından idi. Dahi Üzeyir Bəy Həcrübəylinin tələbəsi idi. Və bildirmək istəyirdim ki, vaxtilə o təhsil alarkən qardaşı əskərlikdən ona bir şeir göndərir. Vətənpərvərlik mövzusunda olan şeir idi və Ağabacı Rızaeva cəhd göstərir bir nəğmə yazır. Amma Üzeyir Bəyə təqdim etməkdən utanırdı, çəkinirdi. Və onunla birlikdə oxuyan Hacı Xan Məmmədov onu göstərir. Hacı Xan Məmmədov Üzeyir Bəyə deyir ki, Ağabacı bir mahnı yazıb, zəhmət olmasa dinləyərdiniz. Və Üzeyir Bəy qulaq asır, çox xoşuna gəlir. Deyir, kim deyir ki, qadından bəstəkar olmaz. Və bundan sonra demək olar mütəmadi olaraq Ağabacı Rızaeva Üzeyir Bəyə öz yazdığı əsərləri göstərərdi. Həmin mahnıları Gülağa Məmmədov, Məmməd Salmanov kimi sənətkarlarımız ifa edərdi. Ağabacı xanım isə tarda çalar və orkestrdə özü dirijorluq edərdi. Ağabacı Rızaeva yaradıcılığı boyu romans janrına xüsusi diqqət göstərərdi. Özü də həmin romansları o muğam üzərində yazardı. Ümumilikdə 300 əsərin müəllifi idi Ağabacı xanım. 55 romans yazmışdı. Və haqqında bəhs etdiyimiz Ey Pəri şərqisini isə ilk dəfə 1942-ci ildə Şövkət Ələkbərova ifa edir. Ardınca isə Töhfə Əliyeva, Tükəzman İsmayılova da bu şərqiyə müraciət edirlər. Amma nədənsə bir qədər sonra bu gözəl mahnı radio dalğalarında səslənmədi və biraz unuduldu. Bir müddət sonra isə bu mahnının sədası İrandan gəldi. Cənubu Azərbaycan xalq mahnısı adı ilə bir xanım müğənni bu mahnını ifa edir. Daha sonraları isə bizimkilər məcbur olurlar ki, bu gözəl mahnını yenidən səsləndirsinlər. Və hal-hazırda verişimizin sonunda bu gözəl şərqini, Ey Pəri adlı nəğməni biz Tükəzban İsmayılovanın ifasında sizə təqdim edirik. Gələn görüşlərə qədər, hələlik. Şadlıq sevinç inan, naleden gözəl. Şadlıq sevinç.
Gel düşün aşkım, gözlerim başım. Gel düşün aşkım.